Dəyərli tamaşaçılar, bu həftə bizim qonağımız Ramal İsrafilov olacaq. Qeyd edim ki, Ramalın son vaxtlar Sevinc və Sevil'lə yazdığı duet yaman populyarlaşıb. Amma qeyd etmək istəyirəm ki, bu mahnının tarixçəsi var. Beləliklə, qısaca. Sən kimsən? Sevil. Bu Sevildirsə, deməli bu Sevincdir. Düz tapdın, al hədiyələrə təqdim elə. Çox sağ ol. Bu isə sənin hədiyən. Olar mən onlar üçün mahnı oxuyum? Əlbəttə olar, sən oxu, biz qulaq asaq. Bu haqda daha ətraflı çərşənbə günü 16:55-də Diapazonda.